Amerikana proqramında yenidən sizi xoş gördük. Bugün biz dünyanın ən populyar sosial şəbəkələrindən olan Twitter-in New York ofisindəyik. Qonağımız isə gənc Azərbaycanlı Tural Bədirxanlıdır. MIT Massachusetts Texnologiya Üniversitesinin məzunu olan Tural digər iki həmkarı ilə birlikdə Namo Media şirkətini yaradıb və onu daha sonra Twitter'a satıb və özü də hazırda Twitter şirkətində çalışır. Tural, uzun müddət səninlə Silikon Vadisində müsahibə aparmağa çalışsam da, sonda müsahibəmiz New York'a təsadüf etdi. Artıq bir neçə aydır New York'a köçmüsən. Kaliforniyadan bezdinmi, yoxsa iş səni bura köçməyə məcbur etdi? Mən elə idi ki, universitet qutarandan sonra mən Boston'da universitet oxudum. Arada bir də gəlib gedirdim New York'a. Buradan xoşum gəlirdi və əslində universitet bitirəndən sonra burada işləmək istəyirdim, burada qalmaq istəyirdim bir müddət. Elə oldu ki, 2009-cu ildə maliyyə krizisi oldu, Amerikada böyük krizisi oldu. Ona görə çoxu şirkətlərin ofisləri burada bağlandı, banklar bağlandı, konsalting şirkətlər bağlandı burada. Ona görə və ya işçi qəbul eləmirdilər. Ona görə burada o qədər də maraqlı deyildi qalmaq o vaxt. Və Silikon Vadisində, Kaliforniyada mənim girdiyim AdMob şirkətində bir neçə başqa təklifim də var idi. Orada daha maraqlı təkliflər var idi və ona görə ora getməyə qərarı gəldim. Amma elə oldu ki, biz şirkəti satdıq Twitter'a və Twitter'ın da New York ofisinin yeni formalaşması nəticəsində elə oldu ki, burada yeni ideyalar var və bu həmin yeni ideyalar üstündə işləmək üçün imkanlar var. Həm o, həm də ki, mənim New York'da qalıb burada işləmək istəyim üst-üstə düşdü və beləcə bura gəldim. Sözsüz ki, Azərbaycanda səni çox insan tanıyır, amma tanımayanlar da var. Özün haqqında izləyicilərimizə qısa məlumat verməyini istərdim. Qubada oxumuşam, böyümüşəm. Qubada məktəb Türk liseyini bitirmişəm. Məktəbi qutarandan sonra başqa xaricdə oxumaq haqqında... Mən xaricə gedib oxumaq istəyirdim, həmişə xaricdə oxumaq istəyirdim. Amma ki, çox imkanlar haqqında heç xəbərim yox idi. Amerika haqqında xəbərim yox idi, necə qəbul olmaq haqqında xəbərim yox idi. Həmişə düşünürdüm ki, Amerikaya gedib oxumaq üçün onlarca min çoxlu miqdarda, küllü miqdarda pul lazımdır ki, universitet pulunu ödəyəsən ki, mənim elə imkanım yox idi. Ona görə heç onu düşünmürdüm belə və eləcə Türkiyəyə oxumağa getdim. Boğaziçi Universitetində qəbul olmuşdum və ora oxumağa getdim. Bu ilk il müddətində, orada oxuduğum müddətdə Amerika haqqında çox öyrəndim. Və öyrəndim ki, burada universitetlər var ki, need blind admission siyasətini güdürlər. Yəni, universitet qəbul zamanı maliyyə halınızdan asılı olmayaraq sizi qəbul edirlər. Yəni, sizin pulunuz var, yoxdur, bunun üçün dəxli yoxdur. Və need-based scholarship verirlər. Yəni, sizə lazımlı qədər maliyyə dəstəyi verirlər. Və elə oldu ki, bunları öyrənəndən sonra mən araşdırmağa başladım, universitetləri araşdırmağa başladım ki, hansı universitetlər bu imkanları verir. Və 5-6 universitet var ki, Harvard, MIT, Princeton, Yale kimi universitetlər var ki, bu imkanı verir. Və 5-6 universitetlə mən müraciət elədim və elə oldu ki, MIT-yə qəbul oldum, elə Amerikaya gəldim. Bildirdin ki, Amerikanın bir nömrəli texnologiya universitetlərindən, hətta dünyanın bir nömrəli texnologiya universiteti olan MIT-ni məzun olmuşsan və sən həm də Azərbaycan və Türkiyə təhsil sistemləri ilə də çox tanışsan. MIT-ni bitirməmiş Tural, hazır ki Tural ola bilərdimi? Yəni, 18 yaşında Amerikaya gəldim və yəni, fərqli mədəniyyətdən gəldiyim üçün bir çox şeylər mənim üçün fərqli idi. Amma ki, o cavan yaxda bura gəlməyin çox kömək oldu ki, buradakı mədəniyyətə, buradakı dəyərlərə, buradakı insanlara anlamağa daha sürətli gedə bildim. Yəni onları və o yaşdan onları görməyə başladım və bu mühitə adaptasiya eləməyi öyrəndim. Yəni Amerikaya gəlməkdən əvvəl gəlməyin bir üstün cəhətlərin biri oldu. İkincisi, MIT desək, universitet desək, universitetin bəlkə ən mənə verdiyi şeylərdən biri oldu ki, universitetdə bizə öyrənməyi öyrətdilər. Və bunu necə edirlər? Bunu elə bil ki, sizə üzməyi öyrədirlər və üzməyi öyrətmək üçün sizə atırlar havuza. Su dolu havuza atırlar. Ya orada üzəcəksən, ya da ki, batacaqsın. Və bu proses müddətində, bu prosesdə öyrənməyi öyrədirlər.
rəqabət şəraitinə düşürsən, həm də ki survival, yəni yaşam uğrunda mübarizə halına düşürsən. Və bu mənim həyatımda böyük transformasiya səbəb oldu. Dərslərdə öyrəndiyim, müəllimlərdən öyrəndiyim şeylər unudula bilər, amma ki bu dəyərlər daha uzun müddət qalır və bunların mənə çox böyük kömək oldu. Danışdığım bu mübarizə Namo Media şirkətinin yaranması ilə nəticələndi. 3 təsisçi və onlardan biri də sən. Namo Media şirkətini sənin həyatında dönüş nöqtəsi hesab etmək olarmı? Həyatında bir neçə etap olub ki, mərhələ olub ki, o vaxtlarda böyük imkanlar yarandı mənim üçün. Bəlkə Namo Media qurulması onlardan biridir. 2012-ci ilin əvvəlində Google-dan ayrıldım və Silikon Vadisinin imkanlarından istifadə eləmək qərarına gəldim. Çünki Silikon Vadisinin imkanlarından biri də odur ki, burada çox küllü miqdarda resurslar var. Həm mentor resursları var, şirkət qurmuş insanlar var, həm venture capital-lar var ki, bunlar ideyaları, yaxşı ideyaları arxasına dururlar, onu finance edirlər, yəni maliyyələşdirirlər. Burada başqa böyük şirkətlər var ki, onlarla iş görmək olar birlikdə, biznes işlər aparmaq olar və bu imkanlar və bu hamısı bir yerdə bir regiona fokus olub, yəni bir regiona yığılıb, Silikon Vadisinə yığılıb. Bu imkandan mən istifadə eləmək istədim və bu imkan və beləcə yola düşdüm. Texnologiya elmindən uzaq bir insan kimi maraqlıdır ki, Namo Media nədir, necə işləyir, onun bizneslərə, xüsusilə də Twitterə nə kimi faydaları var? Namo Media-nın fundamental həll elədiyi problem o idi ki, iPhone, Android telefonlarında yazılmış olan applicationlar sahibləri, yəni onu applicationları yazan adamlar ondan pul qazanmaq istəyir. Və biz də o insanlar üçün, o applicationlardan pul qazanmaq üçün imkan yaratdıq. Yalnız bizim fərqli cəhətimiz o idi ki, biz buradakı qoyan, o pul qazanmaq üçün qoyduğumuz reklamlar tamamilə fərqli formatdaydı. Yəni, həmin dövrdə o format Facebook istifadə edirdi və Twitter istifadə edirdi. Facebook və Twitter bu formatları öz platformaları üçün düzəltmişdir. Amma ki, Facebook, Twitter milyardlarla dollarlıq dəyərli şirkətlərdir. Ona görə bu şirkətlər bu formatda reklamı öz platformalarına qoya bilirlər. Bizim yaratdığımız texnologiya ondan ibarət idi ki, Facebook, Twitter olmayan bütün başqa şirkətlər, ki bunlar arasında indi müştərilər arasında Fox News var, ESPN kimi şirkətlər var, bizim texnologiyanı istifadə edərək yeni reklam növünü öz applicationlarına yerləşdirə bilirlər. Yəni, bu reklam növünün adı Native Advertising. Necə ki, Facebook xəbər streamində, dostlarınız görür streamində, orada reklamlar görmüşsünüz yəqin. O tamamilə fərqli format reklamdır və bu formatda reklamı biz başqa applicationlar üçün, başqa applicationların istifadəsi üçün texnologiya yaratdıq. Artıq bir ildir ki, Twitter şirkəti Namo Media-nı alıb və qeyri-rəsmi rəqəmlərə görə, Twitter-ə sözsüz ki, açıqlama verməsə də qeyri-rəsmi rəqəmlərə görə bu rəqəm təxminən 50 milyon dollardan ibarətdir. İnsanlarda belə bir təəssürat var ki, sən artıq milyonçusan, özü də gənc yaşında. Necə hissdir? Əslində, milyonçuyam deyiləm, əslində milyonçu deyiləm, bank hesabımı göstərə bilərəm sizə, bundan sonra paylaşa bilərik. Pul məsələsi elədir ki, mənim üçün pul faktoru ancaq azadlıq və öz istədiyim işlə məşğul olmaq üçün bir resurs kimi baxmışam və həmişə elə olub. Bu imkanı özümə, yəni bir müddət məsələn Google-da işlədikdən sonra bir müddət özüm üçün yəni pul yığdıqdan sonra bu pulu götürdüm və işdən çıxdım və bu müddətdə yeni ideyalar üzərində işləmək üçün bunu investisiya elədim. Həmin bu pul resursuna mən eyni kimi, yenə də eyni kimi baxıram. Gələcək vaxtlarda yeni ideyaların üstündə işləməyə, yeni potensial insanlara investisiya eləmək üçün bir resursdur pul. İndi nəyin üzərində işləyirsən? Yeni startup ideyaları varmı, yoxsa Namo Media-nın təkmilləşdirilməsi üzərində çalışırsan? Biz Twitter-la qurduğumuz kontakt nəticəsində biz bir müddət, yəni mən
spesifik olarak da bir müddət Twitter'da qalmalıyam və burada bəzi işlərdə köməklik eləməliyəm. Hal-hazırda bir il Nava Media produktunu Twitter'a inteqrasiya elədikdən sonra mən artıq indi daha fərqli produktlar üçün işləyirəm Twitter'ın parçası olaraq. Daha çox Twitter'ın əsas application'ı, əsas core Twitter experience üstündə işləyirəm. Detalları çox dərinə gedə bilmərəm, amma ki, New York'a gəlməyimin səbəblərindən biri də odur ki, buradakı həmin o Twitter, yeni Twitter'la aid yeni icalar üzərində işləyim, onları təqinləşdim. Yeni icalar həmişə var, yeni icalar üstündə olur arada işləyirəm, amma ki, yəqin ki, fikirləşirəm ki, bir müddət sonra Twitter'dan ayrılmağım mümkün ola bilər və yeni icalar üzərində işləməyi də fikirləşirəm. Tural, çox sağ ol müsahibə üçün. İzləyicilərimizin sizə nəzərinə çatdırım ki, Amerikana proqramının bugünkü qonağı Tural Bədirxanlı idi. Amerikananın növbəti buraxılışlarında görüşənədək.